Kanalımıza müraciət edən Lalə Bayramova bildirir ki, onun atası İlham Bayramov şəhadətə yüksəldikdən sonra şəhidlər xiyabanında dəfn edilib. Lakin 9 ilə yaxındır ki, həmin ərazilərdə əkilən həmişəyaşlı ağac növlərinə görə onun atası da daxil olmaqla bir çox şəhidin məzarı görünmür. Lalə Bayramova şəhidlər xiyabanına gələn turistlərin şəhidləri ziyarət edə bilməməsi və görə bilməməsindən şikayətçidir. Təfərrüatlar video reportajda. Atam 1994-cü ildə Murovdağ istiqamətlərində, yüksəkliklərində Kərbəcək istiqamətində daha doğrusu döyüşərkən Murovdağ silsiləsində şəhid olmuşdur. Bu barədə mənim üçün danışmaq çox çətindir. Hal-hazırda milyonlarla şəhid mərk uyanlarında hal-hazırda bizim üçün müqəddəs ant yerinə çevrilən, bizim müqəddəs simvolumuzu hesab olunan şəhidlər yabanında yatır, buyurmuşdur. Mənim bu şəhid övladı olaraq təqdimə dəyir, təsirləndirir məni ki, onun qarşısında, yabanın, şəhidlərimizin qarşısında əkilən bu sıxı şam ağaçları onların görkəminə təsir edir. Bu şəhid övladı olaraq mənə təqdim edir. Bilmək istəyirəm ki, onu orada niyə əkiblər? Səbəb nədir? Yəni, bəlkə də onlar onu əkməkdə düzgün eləyiblər, amma mənə istəyirəm ki, mənə çıxıb cavab versinlər ona görə ki, yəni onu orada niyə əkiblər? Yəni, onların əvvəllər elə deyil idi. Yəni, əvvəldən mən onları elə görsəydim, bəlkə də mənə adi gələrdi. 9 ildir. 9 ildir o orada əkilib. Laf olsun 8 il, 7 il, misal üçün. Böyüdükcə gələn turistlər xiyabana girərkən bizim vətən uğrunda olan şəhidlərimizi görmürlər. Yəni mənə bildirmək istəyirəm ki, vermə belə gəlir ki, niyə o ağacları orada əkməkdə, onların məqsədi nədir? Yəni gələn turistlər şəhidlərimizi görməsin. Səbəb nədir? Niyə görməsin ki? Yəni utanırsınız bizim şəhidlərdən. Niyə görməsin ki? Yəni onu niyə gizlətmirsiniz? Mən bu barədə açıqlama istəyirəm ki, mənə bunu bildirin. Mən bilmək istəyirəm ki, müraciət etmək istəyirəm Bakı şəhər icra hakimiyyətinə və aidiyyatı qurumlara hal-hazırda mövcud olan ağaclarla ağaclar barəsində mənə açıqlama versinlər. Yəni tək mənə yox, orada olan şəhid ailələrin hamısını buna rahat edir. Hamısını açıqlama versinlər ki, bu nəyə görə qapadılır? Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.